Novruz bayramı münasibətiyle Sumqayıtda şəhid ailələrinə bayram sovqatlarının verilməsi davam etdirilir. Sovqatlar 30 il ərzində torpaqlarımızın bütövlüyü uğrunda canından keçən şəhidlərimizin ailə üzvlərinə təqdim olunub. Bildirilib ki, ölkəmizdə şəhid ailələrinin və qazilərin sosial müdafiəsinin təmin edilməsi, onların problemlərinin həlli dövlət siyasətinin mühüm tərkib hissəsini təşkil edir. Prezident İlham Əliyevin və birinci vitse prezident Mehriban Əliyevanın müvafiq göstərişlərinə əsasən Sumqayıt şəhərində də bu kateqoriyadan olan insanlar diqqət və qayğı ilə əhatə olunub. Sumqayıt şəhər icra hakimiyyətinin əməkdaşları mütəmadi olaraq şəhid ailələri və qaziləri evlərində ziyarət edir. Onların problemləri ilə maraqlanıb, həlli istiqamətində bir sıra əhəmiyyətli işlər görürlər. Diqqətə çatdıraq ki, ölkəmizin ərazi bütövlüyü, torpaqlarımızın işğaldan azad edilməsi uğrunda şücaət göstərən qazilərə, bu yolda canını fəda edən qəhrəmanlarımızın ailələrinə diqqət və qayğı ilə yanaşmaq bütün cəmiyyətimizin borcudur. Bu baxımdan Sumqayıt şəhərində də şəhid ailələri və müharibə iştirakçılarının qayğıları ilə müntəzəm olaraq maraqlanılır, onlarla fərdi görüşlər keçirilir və sosial qayğıları ilə yaxından tanış olunur, onlara xüsusi diqqət göstərilir. Rəhmiyyə Hüseynova, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.